Esselamu aleyküm ve rahmetullahi ve berekat. Aziz ve değerli Müslüman bazı ve kardeşlerim, ilk önce özüme, sonra sizin her birinizi uca ve büyük olan Rabbimizden hak təqvası ile qorxmağı nəsib edirəm. Münazirə barəsində soruşurlar ve bu barədə bir açıqlama verməyimizi istəyirlər kardeşler. Çünkü suallar yazırlar ki, hə baxdınız mı, münazirə necə xoşunuza gəldi mi? Nə bilim, filan kəs tərəf, digər tərəfi bağladı, daha yaxşı cavab verdi və s. ki, bu cür suallar çoxdur. Münazirənin özü də keçməmişdən öncə, qardaşlarım, onu söyleyeyim ki, tarix boyu bidət və zəlalət əhli, daima əhli sünnəti, yəni salih sələfləri münazirəyə çağırıblar. Lakin, onların münazirəyə çağırmalarının səbəbi, məşhurlaşmaq. İnsanları, yəni onun ətrafında olan, yəni öz ətraflarında olan insanları öz yanlarında saxlamaq. Yəni səbəbləri bu olub. Və tarix boyu görməsiniz ki, əhl-i sünnə imamlarından kimsə zəlalət və bidət əhlini münazirəyə çağırsın və çıxsın. İndi demirəm qədim, çünki o vaxtı bu cür nə şeylər olmayıb. Yəni bu YouTube, internet aləmi çıxandan sonra baxın. Hansısa bir əhl-i sünnə imamları, salih sələflərdən görmüşsünüz, çıxsın zəlalət və bidət əhlini münazirəyə çağırsın, desin ki, mən çağırıram sizi, gəlin, gəlin oturaq söhbət edeyim, mən sizi başa salacağım, mən sizi sübut eləyəcəm, haqqı, kimdir düz danışır, kim yalan danışır. Əbədən, yəni belə bir şey eşitməsin. Nə üçün? Səbəb bilirsiniz nə? Çünki səbəb əhl-i sünnətin haqq yolda olmasıdır. Əhl-i sünnətin salih sələflərin, elə İslamın özü, Peyğəmbər sallallahu əleyhi və səlləmin və o üç gözəl əsrin yolunda olması. Bidət və zəlalət əhlinin daima şübhələri olduğu üçün öz əqidələrində, mənhəclərində, ona görə də daima ətrafdakı o insanları nəyinəsə öz yanlarında saxlamaq üçün həmişə kimlərisi münazirəyə çağırıblar. Həmişə əhl-i sünnəti münazirəyə çağırıblar ki, gəlin oturaq söhbət edək və yaxud da münazirə eləyiblər. Münazirə elədikləri insan əhl-i sünnə olmayıb, sələf olmayıb. Necə ki bu münazirədəki kimi. Mən indi inşallah ki bu münazirəyə toxunacağım qısa şəkildə və həmçinin də bizdə bəzi qardaşlar, tələbələr danışıblar. Lakin mən düşünürəm ki, yəni mövzunun özünə cavab verməklərinə heç bir şübhəm yoxdur. Allah həmd olsun ki, tələbələr ki, hansı ki açıqlama veriblər bu barədə, mövzulara gözəl şəkildə toxunublar. Şübhələri rədd ediblər. Cavab veriblər bəzi qaranlıq məqamlara. Yəni bunda işim yoxdur. Lakin o münazirədə olan o iki şəxs barəsində düzgün mövqə bildirməyiblər. Yəni olmaz beləncə mövqə bildirməyə. Münazirə məsələsinə gəldikdə isə münazirədə iştirak edən hər iki tərəfin heç biri də əhl-i sünnət deyildir, dəyərli müsəlmanlar. Onların hər birisi zəlalət bir firqənin nümayəndələridir. İki zəlalət firqənin nümayəndəsi bir-birilə münazirə edir. Yəni bizim məmləkətdə belə bir şey yeni olduğu üçün müsəlman bacı və qardaşlarıma, dinləyicilərimə söyləyirəm ki, aldanmayın belə insanlara. Dərhal qərar verməyin ki, filan kəs sələfi idi, əhl-i sünnə idi, bağladı digər bidət əhlini. Yəni orada heç bir əhl-i sünnə yox idi. Bu cür nə münasibətlə, yəni mübahisələr, münazirələr bidət və zəlalət əhli arasında doludur. YouTube kanalına girib baxsanız, digər məmləkətlər, digər ölkələrdə çox olur bu cür nə münazirələr. İki zəlalət firqənin bir-birilə münazirəsi. Və münazirə edənlər də görürsən ki, bir tərəf digər tərəfi sələfi adlandırır ki, biz münazirə elədik və cəmaatı göstərdik ki, deyə sələfi bu idi, heç o elmi yoxdur və s. İnsanlar da elə düşünürlər ki, deyə sələfini bağladılar da və s. Allahu Akbar. Allah Subhanahu ve Teala Loğman surəsində Loğman aleyhisselamın öz oğluna nəsihəti var, gözəl nəsihət. Loğman aleyhisselam deyir ki, insanlar içərisində eləsi də vardır ki, nə bir elmi, nə bir doğru yol göstərən rəhbəri, nə də bir nurani bir ilahi kitabıdır olmadan Allah barəsində mübahisə edərlər. Sonra Loğman aleyhisselam oğluna deyir ki, ey oğlum, səsini deyir, alçalt. Çünki ən çirkin səs uzunqulağın bir səsidir. Bir tərəf uzunqulaq kimi anqırırdı. Qışqırtısından, anqırtısından nə dediyi başa düşülmürdü. Digər tərəf isə hər dəfə müdafiə olunaraq deyirdi ki, sən cavab verməsən, mən bu suala cavab verməyəcəm. Sən mən dediyimə cavab ver ondan sonra.
İki saat ancaq bunların bu cürünə və arada olanların da onların o qışqırtısını saxlama olur. Buna deyirsiniz münazirə. Və mən təəccüb edirəm Rəşadın çıxışına, hansı ki çıxış edir və deyir ki, mən bir münazirəyə baxdım, gördüm ki, hər iki tərəfdə haqqın üzə çıxmasını istəyiblər. Görün nə deyir, subhanallah. Haqqın bir üzə çıxmasını istəyiblər, Allah deyir, hər ikisinə kömək olsun. Allahu akbar. Hansı haqqın üzə çıxmasını istəyiblər ki, hər iki tərəf? Biri sapıq, cəhmi, azğının biri, uzun qulaq kimi anqırırdı. Allah barəsində Allah hissidir, yoxsa mənəvidir, deyən birisi bu haqqın üzə çıxmasını deyirdi. Əgər onda haqqı olsaydı, o doğru olsaydı, heç vaxt heç kəsi münazirəyə çağırmazdı. Necə ki, mən, sən bunu edirik. Kimisə indiyə ki, münazirəyə çağırmırsan və yaxud da mən çağırmışam, yox. Hansısa bir sələfini əhl-i sünnə imamlarından görmüsən, çıxıb desinlər Şeyx Albani, İbn Baz, Hüseymin, ey sapıq firqənin nümayəndələri, gəlin, münazirə edə, debat edə, görmüsün? Əlbəttə ki, yox. Çünki haqq, əhl-i sünnə, doğru bir məhzəb, salih sələflər olduğu üçün bizə ehtiyac yoxdur nəyəsə kiməsə subut etməyə. Allah həmin də olsun, dəstlərimiz keçirik, dəstlərimiz üzdədir, kanaldadır. Dinləyənlər qulaq asır, hidayət olunan olunur, azıb gedən isə azıb gedir. Onlar batil olduqları üçün bu nazirəni edirlər ki, publikaya necə ki özü deyir, publikaya işləmək. Publikaya işləməkdir bu. Kanalını adam toplamaqdır bu. Ətrafındakiləri yanında saxlamaqdır bu. Bunun başqa bir adı yoxdur. Hər iki tərəfə də aiddir orada münazirədə olanların. Yəni sən necə baxdın bu münazirəyə və gördün ki, hər iki tərəfdə haqqı istəyib. Hansı haqqı istəyib? Allah barəsində kəlami elm sözlərlə danışma, cihəd, yön, tərəf danışma, bu haqqın üzə çıxmasıdır. Batil olduğu üçün bu münazirədir. Bəlkə digər tərəfdə haqq var, haqq gördün. Hansı haqqı gördün digər tərəfdə sən? Hansı haqqı gördün sən? Sənə verdiyi rəddiyələri gördün. Gör nə deyir? Deyir ki, Rəşad burdan sənədir sözümü. Yəni sənin dərslərinə yüzlərlə insanlar qulaq asır. Sən onlara elə bir məlumat verməlisən ki, sabah onlardan kimsə gedib o azğının kanalına üzv olmasın. Onun dərslərinə baxmasın. Sabah o aslı sənin üzərindədir o. Gör nə deyir? Deyir ki, o təkfirçinin deyir, rəddiyələri var deyir. Kanalda yerləşdirir. Gözəldir deyir. Mən də deyir, bəyəndim deyir. Bəyəndim, bəlkə bir kanalına üzv olasan, bəlkə bir bəyəndim işarəsi qoyasan. Sənə verdiyi rəddiyələrin də altına bir dənə bəyəndim qoy. Dünənə kimi insanları təkfir edən xavaric adlandıran, tələbələri sənin özü cəhmi, murci adlandıranın birisidir də. Nə var, nə var ki, digər zalalət əhlinin nümayəndəsi ilə münazirə edib oldu sələfi. Hardandır o sələfi? Nə vaxt oldu sələfi? Mən tanıyıram da o adamı. Allahu Əkbar. Hansı sələflikdən danışırsan, hansı haqqın üzə çıxmasından danışırsan? O təkfirçi xavaricdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem haqlarında yüzlərlə hədislər buyurub. Yüzlərlə hədislər buyurub. Yaydır oxundan çıxdığı kimi oxularından çaza bir də geri qayıtmayacaqlar. İnsanları təkfir edən, insanları xavaric deyən, müsəlmanların məscidlərdən uzaqlaşmasına səbəb olan bir kəsdir də. Cəmaatı murci adlandıranın birisidir. Hakimə tağut deyənin birisidir. Yatır-yatır yuxuda görür ki, bu təkvirçilər yatırlar, yuxuda görür ki, filan məscidə getmək lazımdır, sabahdan durur deyir, mən o məscidə getmirəm. Qaraxuçuxur məscidində aylarla gəlmirdi, illərlə gəlmirdilər ki, ələm var orada, getmək lazım deyil ora. Yatır-yatır birdən yuxudan ayılır ki, kimsə yuxuda deyir ki, ona ki, bugündən başla məscidə getməyə, başla gəlində məscidə getməyə. Belə adamlar da, Şeyh Qamət qardaşı dediyi kimi, ekskursiyaya çıxırlar. Məscidləri ofis adlandıran birisidir. Hansı haqqın üzə çıxmasından deyirsən sən? Hansı Allah deyir hər ikisini ki, Allah hər ikisini hidayət versin. Layiqdirlərsə. Layiqdirlərsə Allah hidayət versin. Layiq deyirlərsə Allah təala onları məşriqi məğrib arası qədər uzaqlaşdırsın. Ona görə də dəyərli dinləyicilər, yəni aldanmayın kimsə münazirə eləyirsə, o demək deyil ki, orada sələfidir, əhl-i sünnədir. Orada sələfi yoxdur. O uzun qalaq kimi anqıran var idi. O cəhmi.
Səfər Havalinin kitabını tutub əlində, deyir ki, bunlar deyir, Səfər Havalinin kitabından deyir, oxuyub rədd verirlər. O Səfər Havali var, ha, o dediyin, onu yaxşı göstərdiyini də. O sənin münazirə etdiyindən eyni əqidədədirlər. Eyni mənşədədir, o da xavariş təkvirçidir. O Səfər Havali, sənin münazirə etdiyin var, ha, və o ilə eyni əqidədədir. Onu düz tutun, göstərdin ona. Ha, onu deyə bilərsən. Ona görə sən arzuların həmişə ürəyində qalacaq. Sən heç vaxt əhl-i sünnə salih sələflə münazirə edə bilməzsən. Sən yaxın dura bilməzsən əhl-i sünnətə. And ola Allaha deyirəm. Sənin kimi yüzlərlə, minlərlə insan da gəlsə, yaxın dura bilməzsən. Ona görə də, yəni burdan tələbələrə yəni, sözüm odur ki, hər hansı bir dərsə münasibət bildirəndə orada olan adamlar haqqında yəni, qəti sözünüzü deyin. Mən tanımıram, mən bilmirəm Səfər Havali kimdir. Eşitmişəm ki, Şeyx Albaniya murciyidir. Niyə bilmirsən ki, sən kimdir? Tanımırsan, bilmirsən. Yəni, indiyə kimi danışmırdın Səfər Havali kimdir və yaxud da onun quyruqları kimlərdir. Ona görə də münasibət bildirəndə orada olan şəxslər barəsində qəti olaraq yəqin sözünüzü bildirin ki, yəni bunlar sələfi deyirlər heç biri. Və sələflikdən bunlarda heç sı hərfi də yoxdur. Əhl-i sünnətdən bunlarda heç ə hərfi də yoxdur. Qoy insanlar, dinləyicilər qulaq asanda bilsinlər ki, bəli, bunlar azğındırlar. Sabahları kimsə gedib onun kanalına üzv olmasın. Onlar isə o münazirə ilə publika işləyirdilər. Və salam, başqa bir nəticə yoxdur orada, məqsəd yox idi orada. Mən bu münazirədə heç bir məqsəd görmədim. Dərsin özünə, orada gətirilən şübhələrə münasibət bildirmişsənsə, əlhamdülillah, bu gözəl. Buna ehtiyac var idi. Və bu kifayət olmalıdır. Onu görə yəni ki, mənə qardaşlar çox yazdılar ki, münasibət bildirir, münasibət. Yəni, münasibətim budur. Onu görə dərhal aldanmayın, hər hansısa bir münazirədə kimsə danışsa, deyim, əli o sələfidir, əhl-i sünnədir. Yox, qardaşlarım, Allah həmd olsun. Yəni, bilirsiniz niyə görə? Bilirsiniz niyə görə? Çünki elə şeylər var ki, dinləyicilər əksəriyyəti bu şeyləri bilmir. Amma tələbələr bilirlər. Məsələn, şəxsən mən bilirəm, çünki o münazirədə orada o təsisçilər var idi, hansı ki idarə edirdilər. Onların əksəriyyəti xarici təkvirçinin yanında olub, vaxtı ikən. Vaxtı ikən o təkvirçi xaricin yanında olublar. Sonradan keçiblər bu tərəfə, bu azğın cəhminin yanına. Və mən, bu azğın təkvirçinin sonda onların tərəfinə keçsə belə, mən təəccüblənmərəm onu. Mən yəni təəccüblənmərəm, bu da keçsə o tərəfə. Yəni bu, qardaş, bu baş verən bir şeydir. Bu hal və insan ki, əqidəsində xarabdırsa, insan ki, mənhəcində xarabdırsa, bu mümkün deyil. Sən ya tam sələfi olmalısan, əhl-i sünnət olmalısan, sən yarımçıq ola bilməzsən, yarısı xavaric, yarısı belə. Ya belə bir şey yoxdur. Digər tərəf isə, o cəhmi, o sapıq, uzun qulaq kimi qışqıran var idi. Onların aqibəti isə tarix göstərib ki, ya ölümləri gəlib çatanda tövbə ediblər, yəni ölüm anında başa düşüblər ki, səhv olublar, necə ki, Əbul Həsən Əl-Əşari, rahimahullah, tövbə edib, yəni kitab yazmağa da çatdırıb ki, əqidən budur, dönürəm hamısından. Ya da hakimlər tərəfindən boyunları vurulub onların. Məsələn, onların da aqibəti bu olub. Yəni, ona görə də Allah həmdə olsun, yəni mənim münasibətim budur, bu münazirəyə. Fikir verməyin, bu cür hiyləgərlərin, yalancıların münazirəsinə aldanmayın. Bu münazirə deyil, insanları öz ətraflarında saxlamaqdır. Yenə də ortada, təsəvvürlə, iki dənə bidət əhli, zahid əhli bir-birinə mübahisə edir, münazirə edir, əhlüsünlə sələflərin adı hallanır ki, biz sələflərə baxdıq. Sələf yoxdur orada. Orada əhlüsünlə yoxdur. Sələf yoxdur orada. Allah həmd olsun. Ona görə belə şeyləri aldanmayın, qardaşlarım. Allah subhanət Allah bizə eşidib faydalanan qullarını etsin. Allah əmanət olun. Əssəlamu aleykum, əhmətullah, barakatuhu.